Braziliyanın San Paulo şəhərində liftin 9-cu mərtəbədən düşməsi nəticəsində bir ailənin 4 üzvü həlak olub. Daily Mail-in məlumatına görə, 47 yaşlı bina sakini Jesselyn Santos, bacısı 43 yaşlı Lucina de Souza Goizi, onun əri Edison Donetezi və 19 yaşlı övladları Eric Migeli qarşılamaq üçün aşağı inib. Ailə üzvləri yuxarı qalxarkən lift qopub və bədbəxt hadisə 4 nəfərin həyatına son qoyub. Bina sakinləri liftlərin tez-tez sıradan çıxdığını, qəza düyməsinin çalışmadığını və bədbəxt hadisə baş verən liftin sonuncu dəfə dekabrın 23-də təmir edildiyini söyləyib.